Qasım Xəlilov, vokalçı, bəstəkar. 1947-ci ildə Bakı şəhərində anadan olub. Azərbaycan Dövlət Pedagoji İnstitutunun fizika fakültəsini bitirib. 1962-1968-ci illərdə Dəmir Yolçuların Mədəniyyət Evinin nəzdindəki musiqi məktəbində və Azərbaycan Dövlət Konservatoriyasının nəzdindəki hazırlıq kursunda musiqi təhsil alıb. Azərbaycan Dövlət Caz Orkestrında, Dövlət Mahnı Teatrında və Xəzər Dəniz Donanmasının orkestrında vokalçı kimi, eləcə də Ümum İttifaq Radio və Televiziyasının kollektivində, Moskva Estrada Teatrında və digər yaradıcılıq qruplarında çıxış edib. Məşhur Sən Həmişə Mənimləsən televiziya tamaşasının bəstəkarı və mahnılarının ifaçısıdır. Salam, Real TV-də çox istedadlı bəstəkar, vokalçı Qasim Xəlilovun profilidir. Qasim əm, hər vaxtınız xeyir olsun. Sağ olun, salam. Sizin tərcümə halınızı oxuyanda çox ziddiyyətli bir məqam var. Xüsusilə özünüz də deyirsiniz ki, ana tərəfim sənətlə məşğul olurdu, yəni yaradıcı insanlar idi, ata tərəfim isə elm adamları idi. Və yəqin ki, Qasim Xəlilovun da sənəti seçməsində müəyyən bir o ziddiyyətlər, hətta evdə konfrontasiyalarda olub. Yəni, olmasa mümkün deyildi məncə. Yoxsa belə deyil? Belə idi, düzdür. Mən deməli, uşaqlıqdan həmişə musiqini sevərdim. Eşidən mahnını təkrar edirdim. O vaxtı lap balaca idim də. Mənə verdilər Bülbül adına məktəbə 5 yaşında ki, hazırlıq kursuna ki, 70 yaşında olan tamam kimi mən məktəbə gedim, Bülbül adına məktəb, musiqi məktəbinə. Və orada oxudum, elədim, bəs mən fortepianada çalırdım. Amma mənim eşitmə qabiliyyətim o yüksək səviyyədə idi ki, müəllimlər dedi ki, o uşaq mütləq skripka çalmalıdır. Məni təyin edə bilər skripkaya, anam istəmədi. Verdi mənə adi məktəbə. Sonra 5-ci sinifdə ürəyim gitarı istədi. Anamdan dedim ki, mən gitarı istəyirəm. Anam alandan sonra gitaranı, mən başladım oxumağa. Amma çox belə qəribədir ki, mənim sluxum çox yaxşı idi, amma səsim heç yox idi. Yox idi, tamam, səs yox idi. Və mən Allaha yalvarırdım, ay Allah, mən elə oxumaq istəyirəm, axı, ver mənə, bir balaca verim, ses ver. Amma vaxt keçib, belə 6, 7, 8 sinifdə, 9, mən gördüm ki, mənim səsim açıldı. Mən də atam fizikçi idi, mən də fizikanı sevirdim və dedi ki, mən istəyirəm ki, sən fizikada oxuyasın. Atam dedi ki, onu oxu, sonra obursunu davam edersin. Mən girdim instituta, fizika fakültəsinə, amma ondan sonra həmən o ikinci kursda oxuyanda mən keçdim konservatoriyada, oxudum paralel. İş arasındadır ki, mən sizə başa salım da, məndə bir ailədə belə idi ki, ata tərəfdən hamısı elm adamları idi. Bəli, bəli. Anam tərəfdə hamı incəsənətlə məşğul. Mənim atamın, anamın deməli qardaşı. Yəni dayınız. Dayım. Salam Salamzadə, rəssam. Uşaqlıqdan mən gedirdim onun, deməli, baxırdım necə işləyir, zət mən zövqüm var idi. Çəkə bilirdiniz əsməsəri? Çox yaxşı çəkirdim. Bilirsiniz, hamı deyirdi ki, bu yaxşı bir rəssam olacaq. Amma mən balaca olmuşdum, mənə sual verirlər, sən böyənlədi kim olacaq? Mən deyirəm, ya rəssam, ya bəstəkar. Belə, mənim də xoşum gəlirdi. Qasim əm, Moskvaya niyə getdiniz? Moskva, bilirsiniz, çox qəribə bir moment olmuşdu. Mən Moskvaya təsadüfən düşdüm. Bir neçə dəfə mən ucra o vaxtı ifirdən çıxış eləmişdim birinci kanalda. Amma 80-ci ildə mən gəldim Moskvaya. Elə oldu ki, mən belə böyük bir məşhur bəstəkar Yuri Saulski. O ilə kampaniyada, məclisdə oturdum, tanış oldum, nəsə oxudum. Dedi, mən Moskvada bugün belə bir ikinci adam tapa bilmərəm, hansı ki, klasikanı oxuyur, cazı oxuyur.
Məni götürdü, qolumdan tutdu, apardı o biri günü televiziyaya. Televiziyaya gəldik, orada Olga Malşanova deyirdi. Valla mən bunu çəkmişdim, keçən il bu məndə olmuşdu, mən onu iştirak edirdim birinci kanalda. Ha, o dedi ki, sən Moskvada qalmalısın. Mən də o vaxtı az konsertin solisti idim. O vaxtı İldırım Qasimov var idi, bizim direktorımız, baş direktor. Və mən ona zəng elədim, bəs belə-belə Yuri Saurski deyir ki, mən Moskvada qaldım, deyir, qal. Mən sənə təsdiq edirəm ki, qal gələn, sən burada işləyirsən, amma orada qal. Bu hələ də 8-7-ci ildə mən Moskvada qaldım. Sonra belə oldu ki, məni Brunov da teatr, estrada teatrın direktoru idi o vaxtı, Boris Brunov. O mənə qulaq astı, deyir ki, mən sənə təklif edirəm ki, məndə işləyirsən. O vaxtı mən oldum solist, estrada teatrın solisti. Orada da belə işlədim. Vəbsim, sonra qastrola getmişdim Moskvadan, Moskatsertdən, belə-belə işlədim mən Moskvada. Sonra elə oldu ki, gəlmişdim Bakıya, bəs mənə dedilər, sən bəs Moskvada fəaliyyət göstərirsin, biz öz doğma vətənində işlə, biz belə. O vaxtı ki, həstə 85-də mən tanış oldum Güləhmədov Martınovnayın. O böyük bir rejissordur. O mənə təklif elədi ki, biz indi kino çəkəcəyik, sən musiqi yaza bilərsən, mən deyir, yazarım. Amma o vaxtı mən Azərbaycan musiqini yazmamışdım, ona görə ki... Əlbəttə, musiqi yazmamış, bəstəkər deyil. Yox, bəstəkərliyi ilə mən Moskvada mən ucə bəstəkər kimi işləmişdim. Vaxt, xeyli vaxt keçmişdi. Mən çox orada adamlarla, bəstəkərlərlə işləmişdim. Belə bir Vladimov var idi, şeir yazırdı. Mənə deyəndə ki, sən kimi ilə işləyirsən, mən deyəm, onun after konsertləri var idi. O, mənim musiqimi işlədiyindən sonra deyir, Qasim, mən sizə öz şeirlərimi verim, siz yazın bir neçə dənə şey. 6 dənə mağını mən yazdım, ondan sonra o ilə ucaq iştirak edirdim. After İspanyol. Maraqlıdır ki, yəni, Moskvada bütün şərait yaradılmışdı sizə. Amma siz yenə də Azərbaycana seçdiniz. Azərbaycana seçdim ki, sözü ki, bu mənim vətənimdir. Bilirsiniz, vətənpərvərlik mənim qanımdadır. Mən öz millətimi çox sevirəm, bütün şəhəri sevirəm. Deməli, sən həmişə mənimləsən filmində musiqi yazandan sonra mən gəldim Nəbdi Xəzrin yanında, görsətdim mağlıları. O dedi ki, bu addım-addın şeir. Ən yaxın, ürəyimə ən doğma şeirimdir, amma siz elə musiqini yazmışsınız ki, mən hissiyyəti, bütün mənim hissiyyəti keçəni mən orada hiss edirəm bu musiqidə. Can atarım ömür adlı uca daha addım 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 yol eyləyər ürəklərdə xatirələr qəm sevincin sevinç qəmin qarasınca addım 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 ana bizi böyüdükcə özü çatar. O yadınızdadır da addım addım keçirirlər. Çox mağını idi. Sonra da belə uca qaldım burada Bakıda. Xatırlayaq Rəşid Behbudovu. 4 il işlədiniz Rəşid müəllimə. Rəhmətə gəlmiş. Moskvadan gələn kimi işlədiniz. O ilə işlədim. Yəni, ömrünün son gününə qədər siz olmuşsunuz mahnı teatrında. Amma maraqlıdır mahnı teatrının o ab-havası, Rəşid Behbudov varlığı, şəxsiyyəti. Yəni, hər halda Rəşid Behbudov hər kəsi işə götürmürdü. Rəşidlə biz, mən sizə deyim də, mən Rəşid Mecidovlə biz 18 il əlaqə saxlayırdıq. Mən sizə danışım necə olub. Mənin üstə qutaran kimi, birdən gördüm ki, mənim yanına bir adam gəlir. Rəşid Behbudovun da bir adamı var idi. Qulaq asırda harada oxuyan var, gəlirdi, onu da deyirdi, filan-filan adam var. Siz Rəşid müəllim sənin istəyir görüşə. Mən gəldim Rəşidin yanına, belə fəxrlə, Rəşid Behbudov məni istəyir qulaq asma, vay. Bəs qulaq asdı, deyir, çox istedadlısan, bəzən şeylərə kömək elədi, mən belə olmalıdır, o belə olmalıdır. Sonra dedi ki, mən sənə deyəcəyim cavabımı. İstəyərdim ki, sən mənə istəyəsən mağını teatrda. O da 70-ci illər idi. Elə oldu ki, Filarmoniyanın direk rəhbəri Kerim Kerimov, Filarmoniyada mən o vaxtı balaca bir ansambl var idi. Deməli, Absurorun ritmləri.
çağırdı məni, bəs mən səni istəyirəm deməli caz orkestra dəvət edeyim, Azərbaycan caz orkestri. Mən dedim, bəs Rəşid Mecid Üçmənçər deyir, yox, oraya gelmək lazım deyir. Orada inkişaf az olacaq. Getdim Qozcaza, Qozcaza onu deyirdilər. Deməli Azərbaycan Dövlət Caz Orkestri. Orada işlədim bir neçə il. Sonra o orkestri ləğv elədilər. Fondu Müslüm Maqamayev götürdü. Yeri gəlmişkən, sizin səsinizə Ərdən Müslüm Maqamayev oxşadırlar. Hə, bizim müəllimimiz bir olub, o Şövkət xanım Məmmədova. O sizin müəlliminiz olub? Mənim, Müslüm Maqamayev də onun müəllimi olub. O da baritondur, məktəb birdir. Bilirsiniz, məktəb olanda, vokalçıda, vokalçı nə istəyirsin oxuya bilər. Məsəl üçün, siz o dəfə dediniz ki, Tony Bennett. Bennett mənim ən sevimli, deməli, türklər demiş ki, mən həmişə şarkıcı deyirəm, oxuyandı, caz oxuyandı. Məktəb verir texnikanı. Texnika verir sənə imkan öz səsin tembrlanından işləməlisin. Tembr, səsin rəngin. Burada belə rəngdədir, orada belə rəngdədir. Bugünləri məktəb olmayan vokalistlər bunu istifadə edə bilmirlər. Onlar bilmirlər harada qurulur o tembr, o gözəl ses. Başa sürsünüz. Qasim əm, bax, Şövkət Məmmədovanı qeyd etdiniz. Ümumiyyətlə, maraqlıdır. Bax, Şövkət Məmmədovanın sizə bir tələbə olaraq münasibəti. Yəni, Şövkət Məmmədovadan danışmaq maraqlı olardı. Siz hər halda onun son illərini görmüşsünüz. Çox. Bilirsiniz, Şövkət xanım məni çox istəyirdi. Açıq deyim, 78-də mən konservatoriya qutardım. 68-67 nəfər gecə və gündüz oxuyanlar bir axılış olmuşdu. O təsdiq olunurdu, arxiv var da. 78-ci ildə 2 dənə 5 qoymuşdular dövlət imtihanında. 2 dənə. Sizə? Yox, 2 dənə, hə. 1 dənə 5 məndə, 1 dənə də Azərbaycanda Belarusiyadan çağırmışdılar Viktor Marçinka. O ailə ilə, zadla gəlmişdi, opera teatrının solisti idi. Amma mənə ilə oxuyurdu. 5 ona qoydular, 5 mənə qoydular. Qalanlara 3-4, 78-də. Mən olmuşdum o vaxtı ən, deməli, necə deyərlər bizdə, qabağa gedən tələbə. Mənim də yadımdadır ki, Şövkət xanım o vaxtı çox tələbəsi vardı, bir 6-8 nəfər. Mənimlə işləyəndə 30-durudu divanda, sinifdə onları. Bax, o indi o oxuyacaq, siz baxın ses necə qurulur, bax, belə olmalıdır, Şövkət xanım deyirdi. Müslümlə də çox danışmışdı, çox danışmışdı yaxşı tərəflərini, o da tələbə idi axı, amma məndən əvvələ oxuyurdu. Həsmən, bax, deyirsiniz ki, mənim inkişafıma, yəni Şövkət xanım bir təkan verdi. Amma sizin yaradıcılığınızdan sonraki illərdə elə bir ki, yaradıcılığınızın daha da inkişafı və daha da popülər olmasını bir qədər maniyələrlə müşahidə olunur. Olub, bu bilirsiniz, belə bir söhbət ürəyi yatmayan söhbət. Yəni, sizə kim mani olub ümumiyyətlə? Mən faktiki deyə bilmərim. Özünüzü bu yaradıcılıqda bəxtəvər sayırsınız, yoxsa çox şey edə bilərdiniz? Sayıram, bilirsiniz nəyə görə? O barədə ki, mən bugünə qədər işləyirəm özüm üstündə. Mən bugünə qədər oxuya bilirəm. Bax, mən sizə o dəfə görsətdim də, Moğam teatrında, Moğam mərkəzində iştirak eləmişdik biz. Mən bugünə qədər oxuyuram. Qasim mənim, tələbələriniz var? Var, bugünə qədər İsraildan, Amerikadan, Venadan. Mənimlə onlayn danışıq. Evdə də var, 3-4 dənə də indi. Çox tələbə istəmirəm götürməyə. Ona görə öz yaradıcılığıma vaxtım yoxdur mən. Mən axı mağını da yazıram, özümünü də aranjıman eləyirəm öz mağınlarımı. Özünüz həm də aranjımançısınız. Hə, mən özüm aranjımanı eləyirəm. Yəni, öz bəstələrinizi heç kimi etibar eləməmişsiniz? Hə, yox. Sən həmişə mənimləsən, mən sizə açıq deyim. Mən o vaxtı dedim ki, mənə verən pulu, bəstəkarlıq pulu, mən aranjımana verdim. İnandırım sizi, mən ən güzəl, deməli, aranjımanları götürdüm. Amma mən gördüm ki, alınmadı. Bütün yayı, 6 yayı, mən oturdum, bütün kinonun aranjımanı mən özüm elədim. O vaxtda ona Rafiq Babayev yazmışdı, onun orkestri. Bu, siz eşitmişsiniz də. Bu, bütün mağınların, ona baxın, mən yazmışam, aranjımanı da mən eləmişdim.
Ama orada da mənə kələk gelmişdiler. İnandırım sizi. Münsebet. Məni hamı yazır. Bütün bəstəkarlar, Azərbaycanın bəstəkarları oturdu o Fəaliyyətov küçəsində şey var idi də, studiya. Bir dəfə bu yazdı, bir dəfə bu yazdı, bir dəfə bu yazdı. İndi musiqidə belə var da, əsas tema gedir və onun müşahid edir. Əsas temanı salırdılar aşağı, müşahidi verirdilər qabağa. Bu bir günə qədər subuta. Ana ona baxmayaraq yoldaşım yaxşı deyir, Qasim, nə eləsələr elədilər, amma yenə musiqi qaldı yaxşı bir səviyyədə. Mənim bu taliyyəmdə belə idi də, mən sizə danışım da, oturmuşdum mən, danışdım o dəfə, oturmuşdum musiqi baş redaktorun kabinetində, girdi aparacı, dedi ki, aparacı musiqi verilişi var idi, mən orada oxuyurdum. Dedi ki, gəlin bu dəfə Qasimi çağırırdı, o qədər məktub gəldi o barədə, çox məktub gəldi, yox olması lazımdır. Bu həftə onun teatr tamaşası gedib efirdə. Orada mən teatr tamaşada, mən bəstəkar kimi ifa edirəm. Hansı tamaşada? Sən əmin üçün əlimləsin, o barədə. Amma burada mühənni kimi. Moskvadan oxuyurdum. Burada çəkirdilər bütün verilişi. Sonra təklif gəldi mi Moskvaya qayıtmaq, məsələn, tutaq ki, 90-cı illərdə? Əlbəttə, amma mən qayıtmadım. Qayıtmadınız, təkliflər var idi. Hə, təkliflər var idi. Bilirsiniz, mən elə hesab edirdim ki, mən Azərbaycanlıyam, mən öz yaradıcılığım gərək burada davam eləyəm və cavanlara bərkəm. Sonra bax, bir günləri belədir də, cavanlara mən dərs verirəm, eləyirəm. Bax, siz vokalçısınız. Yəni, vokal məktəbi Azərbaycanda olub, və bunun təməli var təbii. Amma maraqlıdır, yəni vokal məktəbini biz necə qəbul etməliyik? Vokal məktəbi nə deməkdir? Yəni vokalçı kimdir? Bax, bu çox maraqlıdır. Çox yaxşı bir sual verirsiniz siz. İş orasındadır ki, yəni vokalçı Qasim Xəlilovdan danışaq ki, yəni ümumiyyətlə vokalçı Qasim Xəlilov o vokal imkanları, siz dediniz Müslüm Məqamayev və digərləri. Vokal imkanları nədən ibarətdir? Mən sizə başa salım indi. İş orasındadır ki, bir gün çox vokala, deməli, vokala örgəşmək düzgün istiqamətdə gedilir. Məktəb olmalıdır. Metod, metodika da, metodika. Şövkət xanım İtalyan məktəbini mənə verirdi. İtalyan məktəbi nədən ibarətdir? Bütün notlar skripka kəmək olur. Que bella cosa, na giornata e sole, na ria serena do. Bir səviyyədə, sonra timbr də olmalıdır. Düzgün yerdə səs əmələ gələndə, vokal məktəbdə, sən bütün o timbrlə ifa edirsin timbrlə. Səsən, the shadow of your smile when you are gone. Gözəlim sənsən, həmən yerdə oxudum. Amma timbr ayrıdır. Bacarmaq lazımdır. Bu sənin aparatındır, vokal aparatı. Nə verir klasik məktəb? Klasik məktəb verir yaxşı nəfəs. Nəfəsin üstə adam dirəndirir öz səsini. Düzgün yerdə səs olanda həm timbr olur, həm qəşəngliyi, həm möhkəmliyi, hər şeyi. Bütün xarakteristikalar burdan asılıdır. Nəyə həyatınızda təəssüflənirsiniz? Bilirsiniz, çox. Həyata ömrün yarıdan çoxunu yaşamışsınız. Allah can sağlığı versin, amma böyük bir yol gəlmişsiniz. Mən özümü xoşbaxt hiss edirəm. Ona görə ki, mən bir gün öz sənətimi çox sevirəm. Mən həmişə cavanlara deyirəm ki, yaxşı sənətkar olmaq üçün sənətə bənd olmaq lazımdır. Sevmək bir, bənd ayrı. Sən bu sənətsiz yaşaya bilmirsin, nəfəs ala bilmirsin. Mən səhər axşam musiqinin içindəyim. Bax, şagirdlər çıxır gedir, mən yenə götürürüm, otururam, nəsə çalıram, nəsə baxıram. Bu mənim tərkibimdədir. Sən nə qədər çalsın, nə qədər inkişaf eləsin, o qədər qalxacaqsın yuxarı. Qasim, bəs ailənizə davamçılarınız varmı? Yox, çox təəssüf. İkisi də, iki oğlum var. İki oğlum var, çox. Onlar Ukraynada təhsil alıblar. 4 dənə diplom. Həm Polşanda diplomu alıblar. İş orasındadır ki, alınmadı. Mən onları örgətdim gitarı çalma. Bir momentdə çaldılar elədir, amma sonra götürmədim. Siz də özünüz yaxşı gitarı çalırsınız. Hə, gitar mənim ən sevimli alətimdir.
En sevimli yönetmen. Kasım Bey, teşekkür ederim. Çok sağ olun. Ben böyle de çok maraklı bir sahibiye göre. Siz bilirsiniz, ben size de bak bir kelime dediniz Tony Bennett, ben sizin seviyesi eşitim, gördüm ki bu. Teşekkür ederim, minnettar. Real TV'de Azerbaycan'ın çok istedadlı vakalçısı, bestekar Qasim Xəlilovun profiliydi ve çekişte gösterdiği kömeğe göre hem Şəki kimi Nizami Kino Mərkəzinə dərin təşəkkürümüzü bildiririk. Salamat qalın.